Sakinler belə bir qənaətə gəliblər ki, 2050-ci ilə qədər mərcan refləri tam yox ola bilər. Hər halda. Söhbət təbii ki, Avstraliya alimlərindən gedir. Dünya üzrə parnik qazları tullantılarının həcmi hətta cüzi miqdarda artarsa, mərcan riflərinin təqribən 94% 2050-ci ilə dək məhv olacaq. James Cook adına Avstraliya Universitetinin alimləri bu nəticəyə gəliblər. Onlar qlobal istiləşmənin mərcan rifləri ekosisteminə mənfi təsirinin tədqiqinə dair hesabatı təqdim ediblər. Alimlərin araşdırmada istifadə etdikləri məlumatlar dünyanın 183 rif sistemində 233 rifin tədqiqi əsasında əldə olunub. Tədqiqatçıların fikrincə, bəşəriyyətin dünya üzrə parnik qazları tullantılarının həcmini azaltmaqla rif sistemlərini xilas etməsi üçün çox kiçik zaman pəncərəsi qalıb. Tədqiqatçı qrupu unikal ekosistem olan yüzlərlə heyvanı, bitkini və mikroorqanizmləri birləşdirən rifləri xilas etmək üçün Dünya Birliyini təcili tədbir görməyə çağırır.